اللهم صل على محمد وآل محمد وعجل فرجهم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين طبيب قلوبنا وشفيء ذنوبنا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين. Merhametli ve rahmetli Allah'ın adıyla Kur'an-ı Kerim'in nazil olma tertibiyle başladığımız surelerin tefsirinde ve şerhinde ve izahında nöbeti sure olan Beled suresiyle tanış olacağız. Beled şehir manasındadır. Yani şehir suresi 20 ayeden ibarettir. Mekke'de nazil olup. Surenin izahından evvel qeyd etmək lazımdır ki, Allah Tebarik ve Teala insanların həm maddi ehtiyacından və fiziki maddi cəhətdən bütün zərrələrinə qədər elmi olduğunu kimi onun mənəvi və ruhi nöqteyi nəzərdən də hansı təfəkkür, hansı fikir, hansı biliyə malik olduğu və hətta zehnindən və qəlbinin dərinliyindən hansı xəyallar keçirdiyi də Allah üçün gizlin deyil. Bəziləri Allahın elmindən xəbərləri olmadıqlarına görə elə hesab edirlər ki, ürəklərindən keçəni Allah bilmir. Batinlərində gizlədikləri, yedinci batinində gizlədiyi fikri, zikri Allah xəbərsizdir. Halbuki Allah Təbarək və Teala'nın elmi o qədər sonsuz və əhatəlidir ki, Qur'an-ı Kerimdə buyurur, nəinki insan və onun batinində, onun vücudunun maddi mənəvi nöqteyi nəzərdən hər nəy varsa Allah'ın elmindədir və huzurundadır. Yerlərdə, yerdə və göylərdə, kainat aləmində elə bir zərrə yoxdur ki, Allah Təbarik və Teala'nın ondan elmi və xəbəri olmasın. Bəs əl-mülk, mülk, varlıq Allah Təbarik və Teala'nındır. Heç kəs, heç bir məhdudiyyətlə onun mülkün məhdudlaşdıra bilməz. Bu minvalla Allah Təbarik və Teala kainat aləmində insan xəlqidir. Hər birimiz Allahın yaratdığı bir insanıq və bu insan fiziki və maddi cəhətlən mənəvi təfəkkür, ruh, mücərrəd cəhət bir-biri ilə Allahın izni ilə, Allahın qanunu ilə birləşdiyinə görə insan daimən çətinliklər içərisindədir və bu çətinliklərə dözməlidir.
insan hayatında elə bir sahə yoxdur ki, insan orada çalışmadan, çətinlik çəkmədən, şirinli, acılı bir hal və halət, bir vəziyyətə düşmədən nə isə əldə eləmiş olsun. Bu qanun ilahidir. Allah təbarik və təala nimət süfrəsin, bərəkət süfrəsin, mərhəmət süfrəsin yer üzündə döşüyüb və hər nə lazımdırsa insan üçün xəlq edib və bu insanın özünü də xəlq edəndə onun ana bətnində vücuda gəlməsindən tutmuş ta onun 4 aylığına qədər vücuduna ruh ki daxil olur, o mərhəliyə qədər insanın bir çətinlikləri var ana mərhələsində, ana bətnində. 4 aydan sonra ki onun ruhu bədənə daxil olur, ruhla bədən ana bətnində birləşir, ta dünyaya gələnə qədər bir mərhələ çətinliklər yaşayır həmin ruhla, bədənlə və dünyaya gələndə və gələndən sonra ta onu necə dünyaya gələndə ağa bükürlər, götürürlər, dünyadan gedəndə də kəfənə büküb, başın torpağa qoyub, bu müvəqqəti bədənlə, cisimlə, maddiyyatla ayrılana qədər həmin çətinliklər içərisində, çalışmalar içərisində çabalayır və bunu öz həyatının tərkib hissəsi kimi qəbul edir. İnsan heç vaxt bu dünyada xəyallarından, arzularından o zehnində tutduğu çoxlu-çoxlu arzular var ki, onlara istəyir ki, yetişə, heç vaxt bu arzuların hamısına tam yetişməyəcək. Bu ilahi bir qanundur. İnsan əbədi qalmaq istəyir bu dünyada. Qeyri-mümkündür. İnsan bu dünyada istəyir ki, bütün meyllərin, bütün istəklərin həyata keçirsin. Qeyri-mümkündür. İnsan əbədi saadətə yetişmək istəyir. Bundan ötürü gərək çoxlu çətinliklərə sinə gələ, çalışa, əziyyət çəkə, ibadət eləyə, itaət eləyə, halal çörək qazana, haramdan çəkinə, müqavimət göstərə, mübarizə apara, fərdi, ictimai həyatında, bütün sahələrində gələk möhkəm dayana, Allaha eşq, məhəbbətlə, ta o rahatlıq, ta o səadət, ta o bütün belə deyək, xalis xoşbəxtlik ki, orada artıq çətinliyə ehtiyac olmayacaq və insan bədəni, insan vücudu, onun ruhu elə bir şəkildə təzədən xəlq olacaq ki, o insan, həmin dünyada yaşayan o insan təzə bədənlə, təzə aləmi ki, ahirət, əbədiyyət aləmidir, elə o bu dünyanın üzərində qurulacaq, təzə qanunlarla, təzə formada keyfiyyəti bədəni insan xəlq olunacaq həmin Allah təbarikə və teala tərəfindən, orada fəqət görəcək bu rahatlığı, əziyyətsiz neməti. Əslində, mükafatın görəcək, özü də əbədi, daimən. Bəs ağıllı insanlar, ağıl sahibləri heç vaxt yükün bu müvəqqəti dünya üzərində qurmazlar və bu dünyanın
çətinliklərindən də qorxub Allah məhəbbətindən, Allah eşqindən, o əbədi saadətdən dala qalmazlar. Ağıl sahibləri bulardılar. Vətəbiru ya ulul əbla, ya ulul əlbab, ya ulul əbsar. O qədər Quranda ayələr, hadisələri, çətinlikləri, mübarizəni, müqaviməti insana müxtəlif övliyaların, imamların, peyğəmbərlərin başına gələn müsibətləri, hadisələri qeyd edir, sonda deyir ki, insanlar ibrət götürün ha. İbrət götürün ki, 5 günlük, 3 günlük, 5 illik, 10 illik çətinlik sizi əbədi səadət ki, orada çətinlik yoxdur. O aləm başqa bir nizami yaradılışla yaradılacaq. Orada əlboş qalmayasan, orada əbədi çətinliyə düşməyəsən. Orada əbədi saadət var, çətinliksiz, bir də əbədi bədbəxtçilik var. Bir anda olsa rahatçılıq yoxdur. Dünyada ola bilər, bəzi vaxtı rahatçılıq olsun. Günahkarlar, fasiqlər, zalimlar, müvəqqəti o yığdıqları haramla, zülümlə yığdıqları mal, sərvətə görə müəyyən müvəqqəti çətinliklər bunlardan uzaqlaşsın, 5 dəfə qəlbin dəyişsin, 5 dəfə qanın dəyişsin. Amma son əcəl hardasa, hansı gün Allah istəsə, hansı dəqiqədə Allah əmir versə, o gün, o dəqiqə, o saniyə, o xəstəxanaya düşəcək, xəstələnəcək bilinmir. Heç bir fərqi yoxdur. İstənilən saniyə, istənilən an ölüm mələyi onun boynundan yapışıb onu əbədi cəhənnəm ateşinə varid eləyəcək. Hətta tövbə eləməyə də fürsət olmayacaq. Bu həyatın ilahi qanunları əsasında yaradılışın mənası bundan ibarətdir. Beləliklə, ağıl sahibləri nə gözəl olar ki, möminlər, müxlislər, əhl-i beyt aşiqləri dünyada baş verən bütün çətinliklərə istər ilahi vəzifələri yerinə yetirməklikdə olan çətinliklər, namaz qılır çətindir, süb şirin yuxudan ayıl çətindir, oruç tut çətindir, rüküya get çətindir, səcdə elə çətindir, nə bilim, xumus ver çətindir, Allah yolunda xidmət elə bəziləri üçün çətindir. Əlbəttə bu çətinliklər zahiri çətinliklərdir, zahiri məşəqqətdir. Amma müminlərdən ötürü bunlar, əsl aşiqlərdən ötürü bunlar gözəllikdən və ləzzətdən başqa bir şey deyil. Ümumi söhbət gedir. Ümumi insanlar itaətdə səbr eləyə bilməsələr, çox çətinliklə namaz qılırlar, ibadət eləyirlər. Amma onlar ki, eşqlə ibadət itaət eləyirlər, onlar üçün çətinlik yoxdur. Onlar üçün qəm-qüssə yoxdur. Nə bu dünyada, nə də o bir dünyada. Günahı tərk eləmək bəzilərdən ötürü səbr istəyir, çətinlikdir. Günah hazırdır, bu ləzzət almaq istəyir, gərək səbr eləyə. İbadəti yerinə yetirməkdən ötürü bu istəyir ki, yatsın, heç bir səcdəzad eləməsin, elə bu yesin, içsin, gəssin, amma ibadət lazımdır. Səcdiyə düşməlidir, dəstəmaz almalıdır. Və digər sahələrdə də Allahın verdiyi mərhəmətdən, nemətdən, bərəkətdən yetimlərə, fəqirlərə, füqaralara, ehtiyaclılara lazım olan yerdə xərcləməklik, bunlar hamısı çətindir. Bəzilərindən ötürü bunlara dözmək lazımdır. Ümumi bunlar çətindir, ümumi götürəndə. Xüsusi aşiqlərdən ötürü bunlar ləzzətdir.
xüsusi hüseynçilərdən ötürü, xüsusi ilahi məhəbbətə qərq olanlardan ötürü. Onlar o çətinliyi hesab eləmir. Hətta onlar Ağa İmam Hüseyn əleyhissalam kimi necə Kərbəla səhrasında ağalarına qoşulur və imamı ilə, rəhbəri ilə bir yerdə şəhid olur. Onlar o çətinliyə dözdüklərinə görə Allah onların o qılınc zərbələrin onlar üçün asan qərar verir. Və illa qılınclar altında dayanmaq, oxlar, nizələr, zindan, güllələr sənələrə qəbul eləməklik Allah yolunda ümumi cəmaatdan ötürü çox çətindir. Xüsusi insanlardan ötürü, aşıqlərdən ötürü ləzzətdir. Bəs bütün bu çətinliklər imtihan üçündür Allah təbarik və təala tərəfindən insan üçün müvəqqəti dünyada. Əgər bu çətinliklərə insan dözə bilsə və imanın saxlaya bilsə, insan sağ tərəf sahibləri ilə olacaq. Sağ tərəfdə gedən insanlar artıq öz tüm çətinliklərə dözüb, öz eşqin, məhəbbətin Allaha isbat edir. Bütün o onun nadan zehninə, ağlına gələn nadan-nadan, cahil-cahil təfəkkürləri qoyur qırağa və Allahın eşqi ilə, Allahın məhəbbəti ilə, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın yolu ilə gedir və xoşbəxtliyin ələ gətirir. Hala 5 gün yaşayır, 50 il yaşayır, 60 il yaşayır, nə qədər yaşayırsa o da Allahın izni ilədir. Yoxsa İnsan əgər bu çətinliklər, bu vəziyyətlər, bu halətlər, bu imtihanlar müqabilində, əgər imanın əlindən versə, ahirətin əlindən versə və şeytanın yolunda özün möhkəm qərar versə və səbr eləyə bilməsə, həm cəhənnəm atəşin özü üçün artıq hazırlayır gözün yuman kimi, Və həm də sol tərəf sahibləri ilə ki, artıq onlar əbədi bədbəxtçiliyə düçar olacaqlar və zalimlarla, diktatorlarla, fasiqlərlə bir yerdə olacaqlar. Onlara artıq nicat yolu yoxdur. Beləliklə də özlərin öz əlləri ilə, öz nadanlıqları ilə, öz cahilləri ilə Həm bu dünyada bədbəxt eləyəcəklər, həm də ahirət aləmində, ki, əbədi aləmdir. Bələd surəsi, şəhər surəsi, məqsəd şəhərdən təfsirçilərin, hədislərin əsasında həmin Məkkə şəhəridir. Bu surə 20 ayə olmasına baxmayaraq, Çox mühüm və böyük həqiqətlərin üzərindən pərdələr açır və insanların gözünün açılıb bu dünyaya, bu yaşadığı varlıq aləminə həqiqi nəzərlə baxmağı tövsiyə edir. Surənin birinci qismətində Allah Təbarik və Teala yenə də Digər qeyd olunmuş xırda surələrdə qeyd olundu əvvəllər, Allah çox mənalı şəkildə and içir. O həqiqətə ki, insan, səni mən xəlq eləmişəm. Mən bilirəm, sən maddi həyatın var, mənəvi həyatın var. Və maddi ilə mənəviyyat bir-birin Həmrəh olanda, bir-biri ilə birləşəndə müşkilatlar vücuda gələcək, çətinliklər vücuda gələcək, imtihanlar vücuda gələcək. Sən bir tərəfdən yaxşılıq görəsən, bir tərəfdən pisli görəsən. Sən bir tərəfdən
bütün müşkülatlara sinə gəlməkdən ötürü o müşkülatlarla gələk döyüşməyə, mübarizə aparmağa və orada səbirli olmağa və Allahın eşqin, məhəbbətin qəlbində möhkəm saxlamağa hazır olasan. Çünki bu müşkülatlar istəsən də, istəməsən də səndən ötürü olacaq. Sən gərək hərəkət eləyəsən, çalışasan, mübarizə aparasan, müqavimət göstərəsən. Ola bilməz ki, elə bir yerdə dayanasan, hərəkət eləməyəsən. Hərəkət varsa, deməli, o hərəkətdə çətinliklər var və ona gərək hazır olasan. Başqa tərəfdən, sənin intizarın var ki, sən tam sakit olasan, heç kimin sənə işi olmaya, sənin ruhun tam sakit ola və mütləq xoşbəxt olasan və bunu bil, bu dünya ki, onu Allah təbarik və taala xəlq edib və bilir sənin zihnindən, ağlından, qəlbindən nə keçir, nələr keçir, bunların hamısına mütləq çatmaq, gələsən sən burada da əbədi, xoşbəxt olasan, hər tərəfli sənin bütün məsələlərin həll ola, bu qeyri-mümkündür. Bu fəqət göz yumulub, təzədən qiyamət səhrasında Allahın təzədən bu varlıq aləmin təzə nizamla, təzə yaradılışla, təzə nizami yaradılışla, yaradılış qanunları ilə yaradandan sonra mümkündür. Özü aldatma, özü boş-boş, cəfəng-cəfəng insanlarla, nadan-nadan, cahil-cahil, xəyalla yaşayan insanlarla və xəyali boş-boş, cəfəng-cəfəng ideyalarla özü aldadıb bu şeytani yolla, həqqin yolunda olan mübarizədə, müqavimətdə öz səadət və xoşbəxtliyi ağacın özün öz əli ilə kəsmə. Bunu Allah təbarik və təala Bələd surəsində, Məkkə surəsində, Şəhər surəsində birinci qismətdə bəyan edir. Surənin digər qismində, belə deyək, ikinci qismində Allah təbarik və təala insana verdiyi mühüm nemətləri bəzilərinə ad-ba-ad işarə edir. Ki, insan, sənə mən gör, hansı nemət vermişəm. Hələ göbir, səni kim yaradır? Sən özün özü xəlq eləyə bilərsən. Sən bu nemətlərin müqabilində səni yaradan Allaha nə dərəcədə şükür elədin, nə dərəcədə təşəkkür elədin. Onun təşəkkürü namazdan başlayır əvvəldə eşq, məhəbbət, iman öz yerində, etiqad öz yerində, qəlbdə, zihində, düşüncədə usul-i din, Allah var, Quran var, Peyğəmbər var, Allah ədalətlidir, imamət var və qiyamət var. Bunlar əqidə nöqtəyi nəzərdən düzgün yola gəlməlisən, əməldə də namazdan tutmuş ta təvəlla, təbərra, Allah dostu ilə dost, Allah düşməni ilə düşmən olmağa qədər bütün vücudun gərək Allahın bu cür nemətləri müqabilində təşəkkürdə ola. Çünki sənin həm mənim, həm nəfəs, həm də ömür sərmayə Allah təbarikə və təala tərəfindəndir. Yəni, o verir bizə nəfəsi, o verir bizə bu həyatı, çətinlik də olsa, imtihan həyatıdır. Nemətlər onundur, bunun müqabilində Furu'd-dini 10 əsas əməli ki, namazdan başlayır, qutarır, təvərra, təbərrada namaz var, oruc var, xums var, zəkət var, həc var, Allah yolunda mübarizə, müqavimətdə möhkəm irəli getmək var, yaxşılığa dəvət var, pislikdən çəkindirmək var,
Allah'ı sevenlerle dost, Allah düşmənləriyle düşmən, hamısı gerek əməldə təpədən dırnağa qədər Allah'a iman gətirən müminin, aşığın vücudunda olsun. Nihayet surenin sonuncu qismətində Allah təbarik və teala insanları həm bu dünyada, həm ahirətdə daha çox gözə çarpacaq iki qismətə bölür. Bir qismət sağ tərəf sahibləridir, bir qismət sol tərəf sahibləridir. Bir işarələr edir müminlərə, müxlislərə, Allahı eşqlə qəbul edib, onun bütün əmrlərinə, Quranda, Peyğəmbərdə, Əhl-i Beyt əleyhissalam və ondan qabaqçı dinlər də ki, öz yerində, öz zamanələrində salihlərin, müminlərin, müxlislərin, Əhl-i Beyt yolun gedənlərin, hüseynçilərin, mübarizə, müqavimət, möhkəm dayananların talihinə bir işarə edir ki, bunlar bu cür olacaqlar. Heç şübhəz olmasın. Onun da müqabilində günahkarlara, küfr əhlinə, zalimlara və o zalimların nökərlərinə, onların yaltaqlarına və onların tərəfində dayanların da həyatına bir nöqtə ilə də onlara işarə edir. Onların aqibəti, talihi necə olacaq? Bununla da Allah təbarik və təala bu 20 ayəlik Müqəddəs Qur'an-ı Kerimin Bələd surəsində, Şəhər surəsində ki, Məkkədə nazil olub İslamın əvvəl vaxtlarında bəşəriyyətin həyat yolunu göstərir. Qısa, xülasə, amma dedicən, biz elə xülasə danışırıq, biz bu məsələlərin dərinliyinə getirik, qutaran deyil. Bəziləri elə bilirlər ki, elə Qur'an iki kəlmə dedi, elə orada o nə başa düşdü, elə odur, hələ o da başa düşsə, düşməsə, nə cür başa düşür? Xeyr. Quranın mənalarına, məhfumlarına, dərinliklərinə, həqiqətinə girmək üçün gərək Quranın nazil olunan müxatəbləri Peyğəmbər sallallahu aleyhi ve sellem və onun əhl-i beytinin kəlamların 23 il ərzində ondan da sonra 250 il ərzində Peyğəmbərin əhl-i beyti, yəni Əmir Əl-Müminəli əleyhissalam, Fatimə-i Zəhrə salamullahi aleyha və bugünkü günə qədər də İmam-ı Zaman 14 məsumun həyatını tam oxuyub qutarasan gərək. Onların hədislərin, onların doğru, düzgün sənədlə bizə çatmış bütün mübarizə yolların, təfəkkürlərin, onların həyat keçid o dövrlərin, şəhadətlərin hamısı gələk oxuna, hamısı gələk mütaliyə oluna. Bir ömür çatmır buna. Müştehidlərimiz ki, müştehid olurlar, onlar 50 il, 70 il, 100 il oxuyurlar, axırda deyirlər ki, bir qismətin bildik bunlardan. Ömür vəfa eləmir. Ondan sonra Quranı açanda bilmək olur ki, Quranda Bismillahirrahmanirrahim nə deməkdir? Mən fəqət işarə edirəm hədislərdən birində Əmir Əl-Müminəli əleyhissalamdan soruşurlar Quranın təfsiri barəsində buyurdu ki, Quranın o qədər batini mənaları var, batın batində, yeddi batinə kimi gedir. Biz onun fəqət zahirindən hələ və birinci batinindən işarələrdən xəbərimiz var. Biz oxuduqlarımızı tam həqiqəti ilə Allahın kəlamı məgər başa düşmək olur. Buyur, əgər sizə istəsəm, Quran təfsir eləyəm, Quran şərh eləyəm, Bismillahirrahmanirrahim ayəsi mərhəmətli və rəhimli olan Allahın adıyla Bismillah cümləsinin birinci hərfi B hərfidir. B hərfi ərəb dilində bir xətt çəkilir, onun aşağısından bir nöqtə qoyulur.
Emir al-Mu'min Ali ibn Abi Talib aleyhisselam buyurur ki, eğer istesem Kur'an'dan şerh verem size, Bismillah kelimesinin cümlesinin B harfinin aşağısında olan bir nöqtəsindən danışsam, onun mənaları neçə mənadır? Hələ ərəb dilinin qrammatikasına görə zahirdə 9 mənası var. Bu zahiri birinci mənalardır. Həzrət buyurur ki, o B hərfinin aşağısında olan nöqtəsindən o qədər sizə həqiqətlər danışaram, Allaha aid olan, Qurana aid olan məsələləri, 70 dəvə yükü kitab yığılar, amma o mənalar qutarmaz. İndi Quranın mənası, Quranın şərhi mənim kimi elimsiz ki, gələsən iddia eləyəsən ki, bəli, biz Quran şərh eləyirik, biz fəqət işarə eləyirik. Biz fəqət o alimlər, o fəqihlər, o müştihidlər ki, Əhl-i Beyt məktəbində ömür qoyublar, onların nəzərləri mütaliə eləyirik və xülasələşdiririk və onları bir cəmləşdirib bugünkü müasir dildə qardaşlarımızın, möminlərin, müxlislərin, Əhl-i Beyt aşiqlərinin ixtiyarında qərar veririk. İlla bu qapıda, bu məktəbdə bura bir sonsuz sular var ki, okyanlar ki, sonu görünmür. Və orada da üzmək, orada mərifət ələ gətirməklik hər adamın işi deyil. Beləliklə, Bələd surəsi, Şəhər surəsi Allah təbarik və təalanın andı ilə başlayır. O andı ki, təkid edir həqiqəti Allah təbarik və təalanın kəlamına. Onun insana çatdırdığı bu xəbərə əsl məsələni, bu dediyimiz xülasə məsələlərin əslinə, həm bu dünyaya, həm qiyamətə təkidlə bu and ona dəlalət edir. Məsələn, Şəms surəsində 11 dəfə Allah təbarik və təala and içmişdi. Ləyl surəsində, Gecə surəsində, Əsr surəsində, Tin surəsində tüm bunlar hamısı Allah təbarik və təala tərəfindən İnsanın məsələləri ciddi tutub qulaq ardına vırmamasından ötürdü birinci mərhələdə. Ki, insan məsuliyyətin olsun. Mən bu məsələni ki, deyirəm, səndən ötürü istəmirəm ki, sən elə bir halətdə qalasan ki, mən bilmədim deməyəsən. Yəni, mən əzəmətliyində Allah təbarək və təala ki, bütün kainat aləmi, varlıq aləmi mənimdir və mən məndən başqa bilinmir nələr xəlq eləmişəm, heç kəs bilmir. Mən gəlləm sənə and içirəm ki, sən etiqadın möhkəm ola bu məsələlərdə. Özü alladmayasan, gör nə qədər sənə mərhəmətin var. Mənim andımdan sonra sən yenə də qulağın ardıra vurasan ki, ölüm insan üçün öldüm, getdim də mənim başıma nə gəldi, nə gəlmədi, gözümü yundum, qutardım, bunlarla özü alladma. Mən and içirəm ki, bunlar var anmısı, olacaq, təzədən diriləsən. Və bütün bu andlardan da sual olunacaq ki, insan, axı mən and içmişdim sənə. Axı mən bir surədə 15-16 cümlədə, ayədə mən 12 dəfə and içmişdim. Mən Allah ki, sən mənim qalimdə heç zərrə də hesab olunmursan. Sən nə? Bütün dünya qüdrətləri yığıla, bütün dünyada olan, varlıq aləmində olan bütün yaranmışlar yığıla ki, Allah dərgahında bir qüdrət hesab ola bir heçdir, putdur. Hələ onda qalmış bu diktator, zalimlar, fasiqlər, onlar özlərin qüdrət hesabı eləyələr kimisə müqabilində. Allah buyurur, mən and içirəm ki, həqiqəti dərk eləyin. Həqiqəti dərk elə söz, ağlınız yerində olacaq. Müşkilatlarınız, müşkilata sinə gələ biləsiniz, çətinliklərə sinə gələ biləsiniz. Və
Çün mən sizə dərk vermişəm, ixtiyar vermişəm, bu ixtiyarla gərək həqiqəti dərk eləyəsiniz, möhkəm olasınız, xalis olasınız. Allahdan başqa heç bir fikir sizin fikrinizin əsasını təşkil eləməyə. Bu fikir şeytanı fikirdir, bəli. Amma sən iman gətirmirsənsə, sənin fikrin, bütün fikirlərin kökü Allahın eşqində olmalıdır. İndi bəzi fikirlər var, bəzi insan təfəkkürü var, o həyata keçir, bəzilər var, keçmir. Amma sən yenə də o həyata keçməyən ilahi təfəkkürləri də özün üçün meyar və məhəc və milaç qərar verməlisən. İnsan dünyada bu cür yaşamalıdır ki, bütün məhdudiyyətlər, bütün çətinliklər, bütün hadisələr bir-birindən mübarizə meydanında bir ləhzə də olsun gərək özün əldən verməyə və həmişə Allaha dua eləyə, Allahdan kömək istəyə ki, insan bu həyatda azmasın, itməsin. Allah əmr eləyir, təkid eləyir ki, insan nütfə şəklinə düşmüşdən, ana bətinində ilk gündən ta ölümə qədər sən müxtəlif halətlərdə olasan, zəif olasan, güclü olasan, bəzi yerdə çalışasan, bəzi yerdə asayişin olacaq, bəzi yerdə dünyanın başı aşacaq, bəzi müşkilatların xəstələnəsən, çətinlik olacaq, pulun olacaq, olmayacaq. Bax, bütün bu çətinliklər dünyadadır fəqət. Bu məhdudiyyət Allah özü bu cür bu dünyanı xəlq eləyib ki, insan bu dünyada əbədi qalmayacaqsa, bəs bu çətinliklərə dözməlidir. Və heç vaxt insan özünə icazə verməsin ki, dünyada olan bəzi o məqamlarına görə, o fürsətlərinə görə gəlsin, imanın, əqidəsin, eşqin, yaradanın unutsun və bədbəxt olsun. Və bütün bu dünyada olan o maddi ləzzətlər insan ruhun heç vaxt tam şəkildə sakitləşdirməyəcək. Fəqət ələ bi zikrillahi tətmə innil qulub. Allah Quran-ı Kərimdə buyurur, məndən başqa heç kim sizin rahatlığınızı, ruhunuzu rahatlıq eləməyəcək. Gərək mənim eşqimlə düşünəsən, təfəkkürüm mənim eşqimdə ola. Kamala yetmək istəyirsənsə, mən gərək razı olam səndən. Sən də gərək məndən razı olasan. Yəni, insan sən bu çətinliklə, bu müsibətlə, bütün bu çalışmalarla, mübarizələrlə hara gedirsən, ged gərək mən səndən razı olam, təfəkkürüm bu ola. Çünki sən mənimsən. Mənəm səni nəfəs verən, mənəm sənə ümid verən, mənəm səni yaşadan, mənəm sənə neymət verən. Ay, sayır bu qədər ta insan alsın. Beləliklə, biz Bələd surəsinin ilk 5 ayəsini oxuyuruq, qiraət edirik, tilavət edirik Allahın izni ilə, biiznillah. Və gələn bəhslərimizdə inşallah həm bu ayələrin şərhi, izahı barəsində daha müfəssəl və daha geniş və sonraki ayələr də inşallah Allahın izni ilə davam edəcək. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. La uqsimu bihazəl bələd və əntə hillum bihazəl bələd ووالد وما ولد لقد خلقنا الإنسان في كبد أيحسب أن لن يقدر عليه أحد أندلسون bu şəhərə, bu müqəddəs şəhərə, Məkkəyə. Sən də o şəhərin sakinisən. And olsun valideynə və onun evladına. Biz insanı çətinlik içində xəlq etdik.
O heç kəsin ona gücü çatmayacağını güman edir. Sadəqəllahul Əliyyül Əzim. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.